ancaq biz mal təzə yandırırıq. Ondan sonra meşəmiz yox, bir şeyimiz yox. Odunu hardan ala bilərik? Qanı qiymətinə hardansa gətsələr oynan. Deməli 4 kilometr bizdən belə Ləngəbis kəndi var. Oracan qaz gəlir. Ora deməli Axsun kəndidir. Şamaxın 3 kəndi var burada. Deməli ona özü də yanaşı kəndlərdir ha. Deyirəm o Ləngəbis kəndi ilə bizim bax bu çöl göylərin arası 4 kilometrdir. Gətirib orada saxlayırlar. Onlar orada yandırır. Biz burada təzə ilə, gərmi ilə. Gözümüzü tikmişik o heyvana ki, süt də versin, ondan peyni ilə də pıs qızdıra, bax belə. Bax, bu qədər odur, neçə ay sizə bəsdir? Ona bir ay. Bir ay. Bir ay. Gərmə qədər, bu yandırırıq. Bax, bu deyə bu yandırırıq. Qaz məsələsi olsa, qaz lap yaxşı olar. Qonaqdır, gəlir, həhü eləyib, sən gərməni gətirib. Pıçı qalınca qonaq iştahı pozulur, durur, gedirsə, da burada oturmağın nə ləzzəti. O haçan yanası, o haçan qaynayası. Mən indi saxat 11-dən çalışıram ki, yoldaşım işdən gələcək, bu çay qaynasın, xörək düşsün boyun üstündə. Yaşayırıq da, o yaşamaq deyir ki. Odunla, nə bilim, peyinlə, beləncə yeməyin bişirir, zülümün çəkir. Demək, mən bir il odunla çəkdiyim xərcindən 3 il qazım pulunu ödəyərəm. Hə, bax, biz 80-ci ildə gəlmişik. Gələndə odun idi, ondan neçə il sonra qaz çəkilib. 2 il, 3 il qaz olub. Ondan sonra yoxdur. Bax, bir sovetlik, Qalınçaq, Göytəpə, Xənəyi, Mücəftərə. Onların üçündə də qaz var, bizdə yoxdur. Niyə? Sənə qurban olum. Məsəl üçün, hündüşka saxlayaq, qaz saxlayaq, aparaq oduna verək, elə qaza verək də rahatca. Deyirəm, 60 yaşında qoca arvadam, səba-səba dur, peçin külün götür, salyarka tap verəm, qurusun tap verəm, gözünə qoyam, yandıram, zulüm çəkirəm də zulüm. Bir sözünə zulüm çəkirik. Bu yaşamaq deyil, valla. Odunu meşəyə qoymurlar oduna getməyə. Vadaraq ki, bir 200 manat, 300 manat boğazımızdan, qarımızdan kəsək, o pul verib odun alıb yandıraq. 100 manat, 300 manat, 400 manat bir qışa odun yandırırıq. Biz o pul nə tələb edirik? Zorla, uşaq oradan, buradan, ha. Biraz çolpa satırıq, biraz nə çəyirik, kənd çəyirik, biraz ayın, ondan dolanırıq da. Böyüklərimiz gedib müraciət edib icra hakimiyyətinə deyiblər, bir neçə dəfə icra nümayəndəliyinə deyilib. Amma hər dəfə bizə söz verirlər ki, başqa kəndlər kimi sizə də çəkiləcək, sizə də qaz olacaq. Amma hələ ki, bir səs soraq yoxdur, görmürük. Maşın 500 manata doldurun, alamıram, gücüm çatmır. Eləcə edirsiniz? Qapıda əhdiyim ağaçları yandırıram. Bax, görürsünüzsəm, doğru tömüşəm öz ağaçlarımızı. Odun tapırıq, bir dənə uşağım var, bütün günü əlləşir. Gedir odun axtarır, həyətdən, bacadan, qurumuş ağaçları haradansa tapır gətirir, o ilə dolanırıq. İmkanımız yoxdur almağa. Bu doğranmamışıdır hələ. Orada doğrayıb yığdıqlarınız da var, gəlib baxa bilərsiniz. Mənə gedir. Başka.